Bismillah. Martın sonuna və bu yaxınlarda Oxatan bürcü üçün imtahan necə olacaq barədə məlumat. Martın sonuna qədər Oxatan bürcü üçün imtahanlar mövzusu ümumiliklə pis görünmür, amma biraz diqqət tələb edir. İmtahan proqnozu Martın sonu bu yaxınlarda Oxatan bürcü üçün. Bu dövrdə diqqətin bəzən yayınacaqla fikrin tez-tez başqa şeylərə gedə bilər. Amma son günlərdə motivasiyan kəskin artacaq. Xüsusilə imtahana 1-2 gün qalmış yaxşı fokuslanacaqsan. Əgər əvvəldən az da olsa hazırlaşmısansa, nəticən orta və ya yaxşı olacaq. Tələsik cavab vermək və ya səhvlər etmək riski var. Sualları diqqətlə oxu. Uğurlu tərəflərin, yaddaşın güclənir, analitik düşüncə aktivləşir, şans faktoru da sənin tərəfindədir. Diqqət etməli olduğun son dəqiqəyə saxlamamaq, özünə həddən artıq güvənməmək, yorğun halda imtahana girməmək. Nəticə, əgər biraz ciddi yanaşsan, bu imtahandan gözlədiyindən daha yaxşı nəticə ala bilərsən.